Salam, Real İntervyu efirdədir. Həm söhbətimiz Azərbaycan Yazıçılar Birliyinin katibi, xal yazıçısı Çingiz Abdullayevdir. Çingiz müəllim, hər vaxtınız xeyir olsun. Sağ olun, Melik. Çingiz müəllim, son ayları biz post-konflikt dövründə yaşayırıq. Yəni, qalib ölkə olaraq, böyük qaydış, nəhəng bir layihə olaraq həyata keçirilir. Ümumiyyətlə, bu ilk növbədə post-konflikt dövrünün, ümumiyyətlə, bu yeni dövrün istərdik ki, mahiyyətini bir daha açıqlayasınız. Əslində, bəlkə də biz bu dövrün, bu qələbənin mahiyyətini hələ tam dərk edə bilməmişik. Zaman ötdükcə biz onun daha böyük, daha qüdrətli olduğunu dərk edirik və elə bugün də Prezidentin rəhbərliyi ilə Hərbi Qənimətlər Parkının açılışı oldu və bu da Azərbaycanın tarixində unikal bir hadisə idi. Birinci təbrik eləyirəm bu parkın açılması. Çox yaxşı ki, belə bir yer olacaq Azərbaycanda. İkinci, bu qələbə də bir böyük möcüzədir. Mən sizə açıq deyim, çox adam buna inanmırdı. Ona görə ki, dərk eləyirdi, başa düşürdü, necə çətindir, necə umumiyyətcə bizim qonşularımız bizi alladırdı, doluyirdi, gülürdü, oynayırdı, vermək istəmirdi. İndi sübut olunub ki, onlar danışığa gələndə də fikirləşirdi ki, heç nə ilə nəticə olmamalıdır, heç nə ilə qutarmalıdır. Və bu bizim qələbəmiz, bəlkə indiyəcəndə biz dərk eləməmişik, necə böyük qələbədir. Və tarixdə olmayan bəlkəm də qələb, bəlkəm yox, hələ həqiqətən, axırıncı 200-300 ildə belə qələbə olmayıb. Mən istəyirəm ki, heç vaxtday müharibə olmasın. Biz heç vaxt öz torpaqlarımızı itirməyək. Heç vaxt müharibə olmasın. Mən istəyirəm ki, bizim qələbəmiz əbədi olsun, həmişəlik. O 90-cı illərdə necə itirə-itirə rayonları biz verirdik, necə biz Şuşanı, Ağdamı, Laçını, Kəlbəcəri vermişdik. Mən istəmirəm təkrar olsun, təzədən biz onları itirək, sonra da təzədən üçüncü dəfə qələbə olsun. Bu qələbə əbədi olmalıdır və bizim torpaqlarımız əbədi bizdə qalmalıdır. Və bunu ilə də bu müharibə məsələsi həmişəlik qutarmalıdır. Pandemiya da qutarsa yaxşı olar, da bunu Allahdan istəmirəm, bizdən də çox şey asılıdır. Bax, hələ pandemiya dediniz və şübhəsiz ki, günümüzün reallığı bizim söhbətimizin mövzusuna çevrildi. Ümumiyyətlə, bir ildir ki artıq, bir ildən çoxdur ki artıq biz bu qaydalarla yaşayırıq, yaşamalıyıq. Amma təəssüf ki, biz son vaxtlar daha çox bu qaydaların pozulmasını görürük. Kütləvi tədbirlər, toylar keçirilir, mütəmadi olaraq hüquq mühafizə orqanları reydlər keçirir və qanun pozuntularını aşkarlayır, maska taxmırıq, elə vaxt olur. Yəni, bütün bunların, belə deyək, bütün bunların əhatəsində Çingiz Abdullayev bir ziyalı olaraq bütün bunları öz süzgəcindən necə keçirir? Yaşamalıyıq və yaşayırıq da, bugün də yaşayırıq. Mən sizə deyib, mənim yoldaşımın xalası rəhmətə gedib və bizim ailəmizdə bu çox böyük itki olub. Biz başa düşürük bu nə deməkdir. Düzdür, mən belə çalışırdım, qoruyum öz ailəmi. Neçə dəfə yoxlamışam. Gələn nəvələrimi də baxmayaq ki, İngiliz ölkədən gəliblər, İngildən və Böyük Britaniyadan və orada da bilirsiniz ki, COVID necə dəhşətli yayılıb, nə qədər insan orada rəhmətə gedib. Mən başa düşmürəm bu adamları. İndi toy belədir ki, qadağan eləyirsən, eləmirsən, təbii, əgər bu şadlıq dursa, sən istəyirsən ki, qızılın, oğlunun toyu keçsin. Amma bir tərəfdən başa düşməlisən ki, əgər kimsə ölsə, Allah göstərməmiş, kimsə xəstələnsə, bəs sən bundan qorxmursan, bəs ömür boyu qalacaq ki, toyda sənin qovumun, yaxının kimsə xəstələnib. Ona görə mən istəməzdim ki, belə toylar keçsinlər. Başa düşürəm, mən heç kəsə qadağan eləmirəm. Mən başa düşürəm ki, insanları ki, yeganə oğludur, ya yeganə qızıdır. Lap yeganə də olmasa, oğludur, qızıdır, istəyir, sevir, istəyir. Amma başa düşməlidir də, vəziyyət belədir. İndi istədin də, istəmədin də, biz istəmirik ki, insanlar
xəstələnsin, istəmirik ki, insanlar dünyanı dəyişsin. Görürsün, indi Azərbaycanda hələ rəsmi məlumata görə 4000-ə yaxın insan dünyanı dəyişib. Böyük rəqəmdir. Çalışaq ki, olmasın. İndi yenə deyirəm, hər insanın öz vicdanından asılıdır. Nə qədər istəyirsən diginə, nə qədər istəyir toy keçirmək, bağda gizdin keçirdəcək və onu heç kəs qadağan eləyə bilməyəcək. Amma insanlar özləri başa düşməlidir ki, belə elə ki, heç olmasa sənin qovumların, yaxınların, axı toya sən ən yaxın adamları çağırırsan, onlar xəstələnməsin. Bax, Fransiyada sırağa gün neçə adam tutublar, 100-ə yaxın adam tutublar, axşamlar onlar görüşürdülər, yiyib içirdilər, belə keyfdən də keçirdirdilər bu axşamları. Onları da başa düşmək olar, bir ildir oturublar, kafeler, restoranlar işləmir. Amma o biri tərəfdən başa düşmək istəmirəm. 5 milyon adam orada xəstələnib. Və onlar başa düşməlidirlər ki, onların arasında kimsə də ölə bilər. Ona görə bu baxımdan, yenə deyirəm, biz fikirləşməliyik, nə eləyirik, niyə görə eləyirik və nəticə nə ola bilər. Hər, ümumiyyətcə, bilirsiniz, belə gülməlidir. Yəni, sən xəstələnmək istəyirsən, mən şəxsən istəmirəm. İndiyəcə xəstələnməmişəm, put-put-put və istəmirəm də xəstələnim. İstəmirəm. Mən istəmirəm düşüm xəstəxanaya, istəmirəm bu zəhərmar həmişəlik qalsın mənim bədəmdə, istəmirəm mən bunu. Təbii ki, mən istəyirəm özümü qoduzdur, çox da qorumurdum özümü axırıncı bir ildə. Amma buna bax, bugün də oturub danışıram, qorumuram özümü, amma məsafə var. Və mən belə başa düşürəm, hər insanın özündən asılıdır. Sən uşaqlarla bax ki nə, sən valideynlər və xüsusi ilə bax ki nə. Belə elə ginən ki, xəstələnməsin də, belə elə ginən ki, ölməsinlər. Axı, adama çox təsir edir, gör neydən insan gedməlidir, niyə görə? Niyə görə sənin aton ya anon xəstələnib gedməlidir? Mən belə başa düşürəm. Əgər mən bunu kitab yazsaydım, doğrudan da bu inanmazdılar insanlar ki, necə yəni bütün dünyaya yayılıb, Afrikaya, Aziyaya, görürsə Amerikada biz hesab eləyirdik ki, ən belə inkişaf eləmiş ölkə, amma görürsün, neçə milyon orada adam xəstələnib və deyəsən, yarım milyon adam dünyanı dəyişib. Onu görə bilmirəm, bilmirəm. Bilirsiniz, bu pandemiyadan sonra başa düşürsən ki, insanlar ümumiyyətcə heç nədən nəticə çıxartmırlar və indi əgər biz fikirləşirik, ciddi fikirləşiriksə, biz başa düşməliyik ki, gec-tez belə pandemiyadan kimsə istifadə edə bilər. Yəni, terroristlər bioloji silahlar deyirlər, bax, bundan istifadə edə bilərlər. İndi Allaha min şükür ki, bu pis xəstəlikdə uşaqlar ölmür. Uşaqlar xəstələnsə də keçirdirlər ki, məsələn, amma özləri belə xəstələnmirlər, ağır xəstələr yoxdur uşaqların arasında və ölmürlər. Ümumiyyətcə, biz bilirik ki, xəstəlik olanda həmişə birinci uşaqlar ölürdü. Və görünür, bilmirəm, Allah mı yazığı gəlib bizə, ya da təbiətin yazığı gəlib, amma uşaqları qoruyur bu virus. Amma mən başa düşürəm ki, gec-tez belə virus ola bilər ki, birinci elə Allah göstərməsin, uşaqlardan başlayacaq. Ona görə hərəmizdən asılıdır. Əgər biz bu torpağı zəhərləyiriksə, əgər biz suyu içə bilmiriksə, mənim yadımdadır ki, uşaqlıqdan kranı açıb şarlar suyu içirdik. İndi çox yerdə kranı açıb nəinki suyu içmək olmasa, çimmək də olması üzr istəyirəm. Və ona görə bu baxımdan çox şey bizim hamımızdan asılıdır. Deyirlər ki, gələn 10-15 ildə ən bahalı sərvət su olacaq. Bunu ciddi deyirlər. Qızıl da yox, neft də yox, qaz da yox, su olacaq, təmiz su olacaq. Ona görə indidən fikirləşməliyik ki, bu təbiəti qorumalıyıq. Mən bunu dəfələrlə demişəm və indi də demək istəyirəm ki, bizdən asılıdır necə biz yaşayacaq və əsas necə bizim uşaqlarımız və nəvələrimiz yaşayacaq. Bu bir ildə psixiki və fiziki insanlar çox dəyişiblər və mən inanıram ki, heç olmasa bir nəticə biz çıxarda bilərik.
Ve elbette ki burada peyvendlenme de çok vacip şartdır. Azerbaycan yanvar ayından itibaren Azerbaycan vatandaşlarının peyvendlenmesi prosesine başlayıp ve bu da mütləq adımlardan biri hesab olunur. Mən eləmişəm ikisində və inanıram ki, hamısı eləməlidir. Və mən bax, ailəmi də göndərirəm, hamısı eləsürlər. Mən buna çox ciddi yanaşıram, hesab eləyirəm ki, yenə deyirəm, mən öz ailəmi qorumalıyam. Mən cavabdayam, bu mənim ailəmdir. Və birinci növbədə mən istəyirəm ki, onlar xəstələnməsin, təbii. Cengiz bəyəm, təşəkkür edirik. Minnətdarıq. Çox sağ olun. Real intervyunun həmsöhbəti Azərbaycanın xalq yazıçısı, Azərbaycan Yazıçılar Birliyinin katibi Çingiz Abdullayev idi. Salamat qalın.